koruyucu maskanız yoxdur, əlcəyiniz yoxdur. Bax, niyə istifadə edilmir? Hanım, spirtimiz var, hər dəfə istifadə edirik. Yəni, beləcədə gəzmirik. İndi istiqamətimiz evə doğru gedirik, Allah qoysun. Çox xahiş edirik, öz sağlamınız üçün, ailəmizin sağlamı üçün mümkün qədər zərurət yaranmadığı təqdirdə çölə çıxmayın. Düzgün addımdır, biz bunu həmişə qeyd eləmişik. Çox düzgün addım eləmişsiniz, amma gələk ki, çıxılmasın da. İndi biz də şəraitə görə çıxmışıq, düz evə kimi istiqamətimizi götürürük. Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları və müəyyən qurumların könüllüləri Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimini əməl etməyən yaşı 65-dən yuxarı olan şəxslərlə profilaktik söhbətlər aparılıb. Sizdən xahiş edirik və zərurət olduqda çölə çıxanda qoruyucu maska və əlcəklərdən istifadə edəsiniz. Nə əlcək var, nə maska var, xahiş edirəm o vəziyyətə əməl eləyin. Sizin sağlamınız üçün ziyandır. Bu virusuna bağlı çölə çıxmaq olmaz. Mən indi çıxdım Quran haqqı, gördüm ürəyim vurur, dedim 10 dəqiqə bax, 20 dəqiqə yoldaşımdan vaxt almışam, 2 nəfəri. Ancaq öz və ailəmizin sağlamlığı üçün vacib. Xahiş edirəm, mümkün qədər tez. Qoruyucu maskanız yoxdur, əlcəkdən istifadə etmirsiniz. Sizin sağlamlığınız üçün təhlükədir bu. Var, maşındadır. Niyə taxmamısınız? Qayıdıram, Polis əməkdaşları onlara xüsusi karantin rejiminin tələblərini xatırladaraq, bu tələblərin vətəndaşların sağlamlığının qorunması və virusun törədə biləcəyi digər fəsadların qarşısının alınması məqsədi ilə tədbiq edildiyini bildirib. Bundan başqa şəhər ərazisində qrup halında gəzən sakinlərlə də maarifləndirici söhbət aparılıb. Söhbət zamanı vətəndaşlara virusun yaxın məsafəli ünsiyyət zamanı yoluxma riskinin daha yüksək olduğu bildirilib. Bundan başqa əhaliyə mümkün qədər evdən çıxmamaq, zəruri hallarda çıxıldıqda isə tibbi maska, spirt və əlcəkdən istifadə edilməsi tövsiyə olunub. Evdən çölə çıxanda zəhmət olmasa qoruyucu maskalardan və əlcəklərdən istifadə edin. Maskamız yoxdur, amma dezinfeksiyaya qarşı istifadə edirik. Niyə çıxmısınız çölə? Qərar var. Evimiz buradır, bugün çıxmışam, bir kuruq atıb qaydı. Maskası çıxmayın, bu yaşda çölə çıxmayın, sağlamlığınıza ziyandır, ailə üzvlərinizə ziyandır, körpələrinizə ziyandır. Bu vəziyyətdə çıxırsa çölə, cəmiyyətə ziyandır. Siz niyə bir karantin vəziyyətinə əmr eləmirsiniz? Sakinlərdən isə bir daha operativ qərargahın bütün tələb tövsiyələrinə və qeyd olunan qaydalarına əməl etmələri xahiş olunur.